Zaur qəriboqluğu ilə siyasi reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Reaksiya TV-nin nötründə siyasi reaksiyadır. İndən hamınızdan xahiş edirəm ki, YouTube-da yayımımızı bəyənib paylaşasınız ki, daha çox şəxsə çatsın. Deməli, günün xəbərləri ilə başlamaq istəyirəm. Bu xəbərləri Reaksiya TV-nin Telegram kanalından oxuyuram. Günün 24 saatı yenilənir və sizə də tövsiyə edirəm ki, Telegramda Reaksiya TV-ni tapıb abunə olasınız. Deməli, məlumat Müdafiə Nazirliyinin məlumatına görə, bu günün imcisə -si, saat 12:00-dan 12:25-ə də Ermənistan silahlı qüvvələrinə bölmələri Basarkəçər rayonunun əzizli aşağı Çorça və Dərə yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Gəlləcə və Gədəbəy rayonunun Daryurt yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb. Deməli, daha sonra e, videosu var. Bunu Telegramda videosunu görə bilərsiniz Reaksiya TV-yə qatılaraq. Azərbaycan hərbiisləri Laçın-Sərid sərhəd keçid məntəqəsindən keçən Erməni əsli şəxsə separatizmlə məşğul olmaqla bağlı xəbərdarlıq ediblər. Qadının əlində çantasının üzərində saxta Arçaxın dırnaq arası xəritəsi ilə yəni, keçməyə cəhd göstərib. Azərbaycan Qızıl Aypara cəmiyyəti bəyan edir. Azərbaycan Qızıl Aypara cəmiyyəti Azərbaycan Respublikasının Konstitusiyasını, Azərbaycan Qızıl Aypara cəmiyyəti haqqında Azərbaycan Respublikası Qanununu 3.3.0.1, 3.0.8, 3.0.9 maddələrinə Qızıl Haç və Qızıl Aypara emblemlərindən istifadə və onların müdafiəsi haqqında Azərbaycan Respublikası Qanunun 6.9.15 e, maddələrinə Azərbaycan Qızıl Aypara Cəmiyyətinin Nizamnaməsinə beynəlxalq hərəkətin vahidlik prinsipinə, beynəlxalq federasiyanın konstitusiyasına və mandatına uyğun olaraq əməkdaşlarının və könüllülərin köməyi ilə Ağdamxancandı yolu ilə zəruri ərzaq, tibbi ləvazimat, dərman preparatları, geyim və s. ilə təhsil olunmuş stənlən humanitar yükün Erməni sakinlərinə çatdırılmasına dəstək verməyə hazırdır deyə bəyanatda bildirilir. Və dəyərli izləyicilər, bu gün bilirsiniz ki, atəşkəsin pozulması nəticəsində deyənlərə görə bir Erməni ölüb, bir Azərbaycan hərbiçisi yaralanıb və hər gün bu atəşkəs pozulur. Hər gün Laçın yolu ətrafında bu söz-söhbətlər gedir. Nəticə nə olacaq? Və çox artıq çoxsaylı ekspertlər antiterror əməliyyatının vaxtının çatdığını deyir. Mən isə indi bu sualı qonağımdan soruşacağam. Ümmet partiyasının sədri İqbal Ağazadə. Hər vaxtınız xeyir İqbal bəy. Axşamınız xeyir. İqbal bəy, antiterror əməliyyatının vaxtı çatıb mı? Antiterror əməliyyatı bəlkə nə zamansa aktual olacaq, bəlkə nə zamansa ə, Azərbaycan lokal və yaxud da geniş anti-terror əməliyyatına başlayə bilər. Lakin hadisəvərin bugünkü axarında və bugünkü dinamikasında hesab edirəm ki, biz daha çox sülhdən danışmalıyıq. Biz daha çox tərəfləri sülh müqaviləsi imzalamğa təşviq və təbliğ etməliyik. Danışırıq da nə fayda etməliyik? Bunun cavabları var. Əvvəla ona görə ki, bu gün Ermənistanın əsas məqsədi, o cümlədən Erməni diasporasının və erməni habadarlarının əsas vəzifəsi və məqsədi Azərbaycanı humanitar fəlakət yaradan, Azərbaycanda yaşayan azsaylı xalqların hüquqlarına kobud müdaxilə edən, Azərbaycanı azqala, işğalçı və aqressor kimi təqdim etməyə çalışan bir cəmiyyətlə üzbəüz qoy. Biz Dünya ictimaiyyəti beynəlxalq təşkilatlar qarşısında əvvəlcə bu təbliğatı darmadağın edən, əvvəlcə bu təbliğatın fiaskoya uğradığını göstərən ardıcıl silsilə addımlar atmalıyıq. Biz göstərməliyik ki, beynəlxalq normaların çərçivəsində biz səfərlərimiz daxilində Azərbaycan konstitusiyasını və qanunlarını qoruyan və həmçinin bu qanunlar çərçivəsində yaşamaya razılıq verən hər bir vətəndaş Azərbaycan vətəndaşına bərabər hüquqi müstəvidə şəraik yaradan bir ölkəyik. Anti-terror əməliyyatı keçirmək üçün istənilən zaman fasiləsində, istənilən vaxtda Azərbaycanın imkanları var. Hüquq buna əsas verir. Lakin indiki mərhələdə bu addımlar atılacağı təqdirdə biz masa ətrafında olan üstünlüklərimizi əldən vermiş oluruq və Erməninin dünya humanitar fəlakət, bir xaudu mənfi etməyə, genos siyasətinə dəstək verən tərəf kimi təqdim edilməyimizə rəğmən biz də bu addımları sanki dəstəkləmiş və yoxsa da onun gerçək olduğunu sübut edən fakt kimi çıxış edirik. Buna görə də hesab edirəm, indi daha çox biz sülh müqabiləsinin şərtlərinin Azərbaycanın ərazi bütövlüyünün tanınması çərçivəsində və o cümlədən 10 noyabrda bağlanılan sazişin bəndlərinin yerinə yetirilməsi istiqamətində, xüsusilə 2 bənd üzərində xüsusi dayanmaqla bu Erməni qeyri-qanuni silahlı dəstələrinin Azərbaycan ərazisindən çıxarılması üzərinə götürmüş Rusiya sülh məramalları qarşısında şərt qoymaq, ikincisi isə Zəngəzurdan Naxtivanə yolun açılması ilə bağlı prosesin danışıqlar masasında, yəni üçtərəfli bağlanılan müqavilə çərçivəsində davam etdirilməsini israrla tələb etməliyik. Digər tərəfdə Brüssel və Vaşinqton vasitəçiliyi ilə aparılan danışıqlarda isə Almatı prinsiplərinə söykənən, yəni ərazi bütövlüyünün tanınması istiqamətində dövlətlərin bir-birinin sərhədlərini tanıması xətti ilə beş şərt əsasında sülh müqaviləsinin imzalanma prosesinin sürətləndirilməsini SS faktor kimi bu gün masada davam ettirməli. Bununla yanaşı bizim diplomatlar mütəmadi olaraq beynəlxalq təşkilatlar qarşısında və akkreditasiya olunmuş ölkələrdə Azərbaycan həqiqətlərini dünyaya çatdırmaqla məşğul olmalıdır. Mən hörmətli cənab nazir Ceyhun Bayramova e, buradan müraciət edərdim ki, özü istədiyi qədər səfərlərini də işləməsi üçün bir tapşırıq versin. Səfirlər də heç olmasa nazir qədər və yaxud da onun aparatı qədər operativ işləyə bilsin. Hər həftənin bir günü heç olmasa xarici də akkreditasiya olunmuş diplomatlarımız, səfirlərimiz brifinqlər keçirirlər olduqları ölkələrdə. Olduqları ölkələrdə həm işğaldan əvvəlki, həm işğal dövründəki, həm də işğaldan sonrakı vəziyyətləri canlı nümunələrlə, video materiallarla, şəkillərlə təqdim etsin. O cümlədən Birləşmiş Millətlər Təşkilatının qətnamələri ilə bağlı və dərhal qeyri-şərtsiz ərazilərimizi tərk edilməsi ilə bağlı. O cümlədən 10 noyabr sədişində tərəflərin üzərindən götürdüyü bəndlərin yerinə yetirilməsi istiqamətində mütəmadi olduqları ölkələrin e nümayəndələrinə, mətbuat nümayəndələrinə, diplomatik nümayəndələrə, xarici işlər nazirliklərinə və ə, hökumətlərinə məlumat versinlər. Mən Birləşmiş Millətlər Təşkilatının təlfişəli şurasındakı dinləmələri əvvəldən sona qədər izlədim və bütün ölkələrin mövqelərini aşağı-yuxarı dinlədim. Mövqelər Fransa istisna olmaqla, demək olar ki, orta xətt tutulan və humanitar fəlakətdən danışan bir e, xətt deyil. Birləşmiş Şərq Əmirliklərində daha çox Fransa səyağı danışdı. Fransa səyağı danışdı, lakin orada da əsas məsələ humanitar məsələlər olur. Biz bu ölkələrdə əgər doğru-düz təbliğat aparmış olsaq və həqiqətləri bu ölkənin diplomatlarına, o cümlədən Birləşmiş Millətlər Təşkilatında olan bizim daimi nümayəndəmiz, orada olan diplomatik korpuslar üçün heç olmasa bir dəfə, 2 dəfə brifinq keçirsə, bayaqını vəsaitlərlə tanışdırsa. Məsələ bilirəm ki, mövqelər yavaş-yavaş dəyişəcək. Çünki dünya maraqlar üzərində qurulub. Azərbaycanla şaquri və üfüqi istiqamətdə bu və ya digər şəkildə ölkələr münasibətlər qurublar. İqtisadi münasibətləri var, dostluq münasibətləri var, strateji müttəfiqlik münasibətləri var. Bu münasibətlər çərçivəsində prosesləri yavaş-yavaş lehimizə dəyiştirməyin yolunu aramalıyıq. Bu yolu aramanın da əsas məsələ informasiyanın necə verilməsindən asıldır. İnformasiya doğru-düz veriləcəksə, hesab edirəm ki, yavaş-yavaş fikirlər dəyişəcək. Buna görə də fikirlərin bu cür bizim xeyrimizə dəyişdiyi bir vaxtda, bizim antiterror əməliyyatı keçirib də İranın, Rusiyanın dəstəyini, Fransanın dəstəyini açıq göstərdiyi Ermənistan'a və onların da yanışlarına bir əllərinə dəstəvuz verməyimiz hesab edirəm doğru siyasət deyil terror e, faktoru var. Qarabağda antiterror əməliyyat keçirmək üçün hüquqi baza var, beynəlxalq normalar var, lakin hal-hazırda ki, konfiqurasiya və hər hal-hazır ki e, reallıqlar bu addımı atmağın tez olduğunu deyir. Çünki biz antiterror əməliyyatı keçirdiyimiz zaman burada sülhməramlı qüvvələrin də üzərindən aşmalıyıq. Bu da Rusiyanın konfliktdə üçüncü tərəf kimi həmdə birbaşa cəlb olunmasının tərəfdarı kimi görünəcək və Rusiyanı biz prosesə cəlb etmiş olacağıq. Bizim isə çox az vaxtımız qalıb. 2025-ci ilin may ayında artıq Azərbaycan Rusiya qoşunlarının Azərbaycanda müvəqqəti məskunlaşdığı əraziləri tərk etməsi ilə bağlı çox güman ki, bir rəsmi müraciət edəcək. Bu müqavilə ratifikasiya olunmayıb. Bu müqavilə əslində havadan asılıdır, amma müqavilədə qeyd olunan 6 ay əvvəl xəbərdar etməkli tərəflərdən biri uğurlanı və qoşunların çıxması məsələsini həll edəbilər. Burda Azərbaycan bu məsələlər üçün belli bir zaman qazanmalıdır. Ən böyük işimiz isə məskunlaşma işini həyata keçirmək üçün sürətli dövlət proqramlarını icrasına həyata keçirmək lazımdır. Əsas vəzifəmiz insanlarımızın yurdubasından məcburi köçkün düşmüş insanlarımızın geri qayıtmasını təmin etməkdir. Çox sevindirici haldır ki, artıq Laçin, Füzuli İstiqamətdə və Zəngilan istiqamətində üç rayona artıq köçürmələr başlanıb. İlk dəfə Ağalı kəndinə köçürmələr olub, sonra Laçında kifayət qədər artıq köçürmələr bu günlərdə mümündə, oldu. Bu günlərdə 18 avqustda da Füzuliyə ilk gediş oldu və mən hesab edirəm ki, növbə Cəbrayılın, Ağdamın, Qubadlının və Kəlbəcərin bu istiqamətlərdə də köçürmələr olacaq. Biz insanlarımızı burada məskunlaşdırdıqca biz kommunikasiya xəttlərinə açdıqca, bizim imkanlar genişləndikcə, orada yaşayan ermənilərin də seçim etməyə imkanları yavaş-yavaş məhdudlaşacaq. Ya Azərbaycan vətəndaşlığını qəbul edəcəklər, ya ölkəni tərk edəcəklər. İki tərk etmənin elementləri artıq hiss olunmaqdadır. Laçın sərhəd keçid məntəqəsindən hiss edirsinizsə, çoxsaylı insanlar yavaş-yavaş ərazini tərk etmək barədə düşünür və Rusiyanın pasport payladığı şəxslər özəlliklə bu ərazini e, mütəmadi tərk edirlər. İnsanlar bir ömürlərini konfliktsiz həm də haqlı tərəf olan Azərbaycanın baskısı altında yaşamaq istəməz, istəməzlər. Onlar bilir ki, ya təbə olmalılar ya da beynəlxalq hüquq normalarına uyğun Azərbaycanın haqqı olan bu işdə Azərbaycanın yanında olmağa borculdullar. Deməli, dəyərli izləncilər, sizdən aktiv olmağınızı, yayımı bəyənib paylaşmağınızı xahiş edirəm. Bu aralar dünən də məlumat vermişdim. Kanalımız bəd xaq buvələr tərəfindən YouTube üzərində olan kanalımız şikayət olunub. Amma əlbəttə ki, digər platformalarda da baxılır. Yayımı bəyənib paylaşın, çox xahiş edirəm və aktiv olun, siz də öz fikirlərinizi qeyd elin aşağıda rəy bölümündə. Əkbəl bəy dedi ki, yəni antiterror əməliyyatına tələsməməliyik. Mən deyim ki, işıqları yandırmamısınız. Bax, indi mən görürəm onu. Deməli, üzr istəyirəm sizdən də. Deməli, deyirsiz ki, tələsməməliyik, antterror yani, olmamalıdı, biz özümüzü görməliyik. Bu diplomatik korpus haqqında tamamilə sizinlə razıyam, doğru deyirsiz. Hələ biz eşitməmişik ki, bir dənə hansısa bir diplomatımız səfərimiz brifing keçirsin, hansısa məlumat versin. Çox doğru deyirsiz onu. Amma İqbal bəy, bu 10 Noyabr bəyanatı ilə bağlı 2 ildən az vaxt qalib ki, 2025-in mayında e, müraciət bu müraciət etməli. Bu 3 il ərzində bunu etməyənlər bundan sonra nə edəcəklər ki? Onların biz e, indi gözləyək 2 il keçsin. Biz gözləməməliyik. Ha. Biz işləyirik parallel sürətlə. Bizim saydıqlarımız əslində iş mexanizminə niyə hamı hesab eləyir ki, biz bir işi etmiriksə mütləq o bir işləri də etməyib gözləməliyik. Biz axı köçürməni həyata keçiririk. Biz hər bir ağız masada Azərbaycanın mövqelərinin, hüquqi mövqelərinin, informasiya mövqelərinin, təbliğat mövqelərinin möhkəmləndirilməsi istiqamətində çalışmalıyıq. Niyə sizə hesab eləyirsiniz ki, biz dayanırıq? İstihkam mühəndis işlərinin qurulması, Azərbaycan ordusunun gücləndirilməsi, olduğu nöqtələrdə və pozisiyalarda e daha inamlı dayanmalar üçün bütün kommunikasiya xətlərinin və imkanlarının, texnologiyanın o yerlərə daşınması Hərbi texnikanın vəsaitin yenilənməsi, bütün bunlar hamısı işdir və Azərbaycan tərəfi hesab eləyirəm ki, bu işləri kifayət qədər görür və bundan, eee, narahat olmağa, endişəyə qapılmağa ehtiyacı yoxdur. Bilirsiz, nədən gedirik, babay. Baxın, dünənləri Azərbaycanın Füzuli-Bakı-Füzuli Azərbaycan, marşrutu üzrə təyyarəsini pek GPS-inə məhəl qoyublar. Həmin ordan radio stansiyası olur. Bak biz niyə bir nöqtə atış atıb həmin radio stansiyasını nəhrləyə bilmirik. Biz e, hər şeyi də bilərik bu istiqamətdə. Amma bunun əvvəlcə hüquqi bazasını və təbliğatı hissələrini hazırlamaq lazımdır. Çox güman ki, hökumət bu istiqamətdə ola bilsin ki, ləngiyir, lakin beynəlxalq təşkilatlarla danışıqlar aparılır istər Rabitə Nazirliyi çərçivəsində, istər Xarici İşlər Nazirliyi çərçivəsində. Qarabağla bağlı bədücan olmağa dəyməz. Qarabağla bağlı böyük yandığı şeyə qapılmağa dəyməz. Biz hərbi üstünlüyümüzü artıq diplomatik masaya keçirmişik və diplomatik masada da bu üstünlüklər yavaş-yavaş gedir. Burada səbir və prosesləri ardıcıl, silsələvi qaydada aparmaqla ciddi nəticələrə nail olmaq olar. Biz çox bilirsiniz, biraz emosional, biraz da maksimalist xalqı qama bizdən təkcə bunu gözləmirlər. Rusiya maraqda, Rusiya pusquda, İran pusquda, Fransa pusquda və digər erməni maraqlarını müdafiə edən dövlətlər hər bir halda Azərbaycan və Türkiyəyə qarşı hansısa bir sərt addımların atılması üçün bəhanə axyırlar. Biz o bəhanələri verməmək şərti ilə yəni, ardıcıl işləməliyik. Bu təkcə qorbağ işğaldan azad etmək məsələsi deyil. Bilirsiniz, məsələni başqa müstəviyə daşıyıblar. İnsan haqqları və humanitar fəlakət müstəvisinə daşıyıblar. Bu müstəvidə çoxları, hətta Azərbaycanın strateji müttəfiqləri belə bəzən reallıqdan kənar ə, insan haqqları və ə, demək humanitar məsələlərdə ermənlərin yanında olmaqı tərcəh edə bilər. Bu mənzərənin dəyişmək lazımdır. Bu ə, demək ə, mübarizədə yanında olub nə edəcəklər? Yəni çox şey edə bilərlər. Biz bu şəkildə yanaşma yapmaq məsələləri bilərsiniz. Rusiya Biz açıq müdaxilə edə bilər. 1. Türkiyə var. Sizcə sizin şüha bəyanatımız var. Sizcə, eee, Ukraynanın yanında nə qədər Avropa ölkəsi, NATO ölkəsi var? Kifayətdir. Yox, bir var ki, Ukraynanın yanındadır, silah verir, amma bizim konkret şüha bəyanatımız var. Anladım Ukraynanın da, Ukraynanın da kifayət qədər var və Ukrayna heç bir ölkənin niyə qədər görmədiyi dəstəkləri görür. Rus səhərəlik bu istiqamətdə zəyif ölkə deyil. Ona görə biz prosesin həm Ukrayna cəbhəsində, həm Suriya cəbhəsində nələrlə nəticələnəcəyini, həm də bizim hansı üstünlüklər əldə edə biləcəyimizi, müttəfiqlik istiramızın genişləndirilməsini gözləməliyik. Biz e, yenə deyirəm, şirmənirik keçməyə çağırılmamış başlayırıq, çiməyə gəlməmiş. Biraz tələsik bir mövqe qoyuruq və hesab edirik ki, elə bizim bu mövqeyimiz haqlı yoxsa bitti. Biz 30 ildir haqlı olmuşuq da. Bizsizcə 30 il haqsız idik. Gəldik 2020-ci -20 ilin sentyabr ayının 27-sində haqlı olduq. Yox. Bizlə proseslər başlananda 88-ci ildən də haqlı idik. Bizim ərazidir. 92-ci ilin 2 martında Azərbaycan Birləşmiş Millətlər Təşkilatının üzvü olanda da biz haqlı idik. Bu ərazilər də bizim ərazimiz kimi tanınmışdı. Birləşmiş Millətlər Təşkilatı 822 53 74 84 nömrəli qətnamələrin qəbul edəndə də biz haqlı idik. Biz onda haqlı deyildimi? özündə də adlıdir. Qəbul edən həmin o BNT tərkibkəsdli şurasının bu dəfə ermənilərdən ötür yığışıb bu müzakirəni etməsi. Bu müzakirə iflasa uğradı. Bu müzakirə iflasa uğradı. Açığı bu müzakirə ə, onun göstəricisidir ki, bizim diplomatik korpus əvvəlki illərə nisbətən və informasiya şəbəkəmiz əvvəlkilərə nisbətən daha yaxşı işləyib və bu istiqamətdə ən azı neytrallığı qoruyan kifayət qədər ölkə oldu həm də açıq müdafiə edən ölkə oldu Albaniya da Braziliya da bu istiqamətdə çox yaxşı mövqe qoydu mən Türkiyəni demirəm çünki Türkiyə bizim özümüzük ya Azərbaycan Türkiyədir ona görə bu istiqamətdədir amma kifayət qədər açıq mövqe qoyanda oldu neytral mövqeyə sərtliyənlər də oldu demək ki bir qədər işlər irəli gedib biz bu istiqamətdə e, reallıqlara nəzər almalıyıq siyasət keçə hüquqla həll olunmur və konfliktlər də hüquqla həll olunmur. Əgər dünyadakı konfliktlər hüquqla həll olunmuş olsaydı, ümumiyyətlə Azərbaycanın Qarabağ problemi olmazdı və Ermənistan-Azərbaycan müharibəsi yərib bu yerə çatmazdı. Çünki hüquq bütün dövrlərdə Azərbaycanın yanında idi. Hüquq bütün dövrlərdə Azərbaycanın xeyrin idi. Amma görürsüz, reallıqlar başqadır, siyasi maraqlar başqadır. İndi də siyasi maraqlar nöqteyi nəzərindən çıxış edə biləcək kifayət qədər ölkələr var. Niyə tələssiniz ki, bu istiqamətdə? Niyə hamı istəyir ki, biz əlimizdə olan imkanları, müsbət imkanları mənfiyə doğru dəyişək? Niyə biz əlimizdə olan imkanları itirək də sonra bizi 1992-ci ildə torpaqlarımızı işğaldan azad edirik, Erməni silahlı qüvvələrini öz ərazimizdən çıxardırıq? Nə olur? azadlıq haqqına 907-ci əlavə qəbul edir Amerika Birləşmiş ştatlar. Nəticə 2000-ci illərə qədər bu aqbuvəd olur və Azərbaycan hüquqi və maliyyə yardımlarından kənarda qalır. Etmək olmaz, yenə deyirəm, maraqlar fərqlidir. Buna görə də anti-terror əməliyyat üçün hər şey imkan var. Azərbaycan ordusu ayıq sayiq e, öz postundadır, sərhəd xidmətində, e, Azərbaycan ordusunda Milli təhlükə, e, dövlət təhlükəsizlik xidməti də, o cümlədən digər qurumlarda bu istiqamətdə Daxili İşlər Nazirliyində çox şükür ki, vəzifələrini bu gün işğaldan azad olunmuş ərazilərdə kifayət qədər ciddi və bacarıqla yerinə yetirirlər. Bunu daha da gücləndirmək lazımdır. Əhalay köçkün əhalimiz yerinə qayıtmalıdır. Köçkün əhalimiz mütləq və mütləq məskunlaşmanı həyata keçirməlidir. Bu iş sürətlənməlidir. Burada elliklə işləmək lazımdır. Burda fətlə şəkildə artıq ərazinin təmizlənməsindən tutmuş hər şeydə, həmdə xalq əməyini, xalqın özünü də o prosesə cəlb etmək lazımdır ki, hər kəs dağıdılan Azərbaycan torpağında daşın daş üstə qoyulmasında zəhmət olduğunu hiss etsin. Bəli, hiss etsin. Bu istiqamətdə hamımız getməliyik. Bəlkə gənclər, bəlkə tələbələr, həftənin şənbə və bazar günləri Laçın rayonundadır ki, və yox da Zəngilanın ağalısıdır, Sabah Füzulidir. Arazlərinin təmizlənməsi, ağac əkilməsi kampaniyası yəqin ki, artıq o baş plana uyğun olaraq e, meşəz oraqlarının salınması və s.ə nəzərdə tutub. Burdan məktəbləri aparmaq lazımdır, yuxarı sinif məktəblərini, burdan universitet tələbələrini aparmaq lazımdır. Ayrı-ayrı müəssisələr üzərinə qoymaq lazımdır. Müəssisələr öz balansları hesabını almalıdır. Qo 100 ağac alsın, 200 ağac alsın. Əksin, çünki Qarabağ dağıdılıb, Qarabağın təkcə ə e, demək ki, evləri, eşikləri, insanların məhəbbətlini məhv edib, faunas, foras məhv edilib tamamilə. Əli dağıdılıb biz onu bərpa etməliyik hamsını. Bunu da təkcə hamsını dövlətə yükləmək və ya orada çalışan müəssisələr üzərinə yükləmək düzgün deyil. Bəlkə hüququn öhdəyi nəzərdən müəssisələr və dövlət etməlidir. Lakin bir də mənəvi məsuliyyət məsələsi var. Bir də mənəvi və vicdan məsələsi var. Dağıdılan torpağın hər birində Azərbaycan vətəndaşlarının o quruculuqda iştiraki və payı olmalıdır və bunu da dövlət bu şəkildə həyata keçirməlidir. Mən səlahiyyətli dövlət qurumlarına Abatlıq, Bakı Abatlıq təşkilatına və digərlərə müraciət edirəm. Bu tipli şeylər edin. Bu gün Laçın rayonunda tutaq ki, məşğullaşmadan sonra və tutaq ki, evlərin ətrafının təmizlənilməsidir, şəraitində. Ağac kampaniyasının ağaç kampaniyası aparma təklifiniz çox gözəldir. Ağaç kampaniyasıdır. Biz gedirik şənbə bazar günü. Bilirsiniz, avallar da var, hələ açıq havalarda qalmaq imkanları da var, çadırlar da var. Nə olar? Jurnalistləri də yığın aparın bir qrup orada həm çəkib təbliğət etsindən, həm də insanlar iştirak etsinlər. Bilirsiniz ki, 30 adam, 40 adam hər əraziyə kənddə bu gün zəvuqda tişin tişləri yekunlaşır. Səhv etmirəm, həmsə dövlət Qaşğınqomu bu işləri yekunlaşdırır. Təmizlik işlərini əhali köçənə qədər, təfill verilənə qədər təmizlik işlərini şirkətlərin görməsi ilə yanaşır. Həm də jurnalist kollektivləri, tələbə kollektivləri, siyasi partiya üzvləri, hətta ayrı-ayrı partiyalar biz olumuzu çirməlirik orda. Təmizlik işləri ilə məşğul olur, ağac əkmək işləri ilə məşğul olur və hər kəs o torpağın nə dərəcədə dəyərli olduğunu və həm də bərpa prosesində özünü necə iştirak edir, əməyini qoyur və öz daha çox bağlı olur, öz zəhmətini Bə, verir. Bəli, Başqa cür e, olmur bu şəkildə. Mən dəfələrlə mə təklif etmişdim, hələ 2002-ci ildə ki, biz Qarabağ vergisi tutmalıyıq. Mən bunu 2002-ci ildə təklif etmişdim ki, gün gələcək biz torpaqlarımızı işğaldan azad edəcəyik. Əlavə dəyər vergisi, mənfəət vergisi olduğu kimi, sosial fonda ödənmələr olduğu kimi hər bir insan maşının 0.5-dən 1% -ə qədər Qarabağ vergisi versin bütün dörəmlərdə. Sabah o torpaqlar işğaldan azad olanda bütün yük dövlətin üzərinə düşməsin. O qara toplanan Qarabağ vergisi bərpa işlərinə sərf olunsun. 2002-də vermir. 2002-də o vaxtdan olsa indi baxın. 21 Nə il vaxt keçib. 21 il ərzində toplanan vəsait bir rayonun ən azı üçünü özlərinə götürərdi. İndi də gecdir. İndi də gecdir. Könüllü Qarabağ vergisini möəyyənləşdirmək lazımdır. Hər şeyi təkcə dövlət büdcəsinin, dövlət neft fondunun üzərinə yükləmək doğru deyil. 1% vətəndaşlar, işləyən vətəndaşlar işlərindən 1%, işləməyənlər minimum əmək haqqının 1%-i qədər könüllü ödəsinlər. 350 manatın 1 faizi, ayrıq 1 faizi 3 manat 50 qəpiq pul eləyir. 3 manat 50 qəpiyi hər gündə insanlar bu və ya digər şəkildə Xərc xərcləyirlər, amma ayda bir dəfə 3 manat 50 qəpiyi bu fonda ödəməklə və bu insanların sayı pensiya təminatı alanlarla və 18 yaşından yuxarı olan insanların 3 manat 50 qəpiyi ödəməsi ilə və yaxud da daha çox maaş alanlar orta 4 manattan götürəndə ayrı 25-30 milyon vəsait eləyir. Şübhətlidir böyük rəqəm. Bəli, bəli. Azərbaycanda 18 yaşından yuxarı pensiya təminatı vəsaitlə olanların ümumi sayı 6 milyon yarımdan yuxarıdır. 6 milyon yarım insan 4 manattan ödəyəndə 26 milyon vəsait eləyir ayda. 26 milyon vəsait hər ayda. Şübhət qədər böyük vəsait. Bir il ərzində 300 milyon vəsait eləyir. 300 milyon vəsait bir rayonda kifayət edər. Böyük bir işi görməyə köməkləyir. Bu da dövlət üçün bir əlavə yardım olar, əlavə kömək olar. Doğrudur. Deməli, baba, istəyirəm bu proseslərdə Rusiya-Türkiyə münasibətlərini də bir az sizinlə müzakirə eləyək. Putin Rusiya Türkiyəyə gəlməkdən imtina elədi. Siyasi şərtçilər artıq Rusiya ilə Türkiyə münasibətlərinin gərginləşdiyinin şərhləyirlər. Siz necə düşünürsüz? Türkiyə-Rusiya münasibətləri gərginliyi məsələsi deyil. Rusiyanın vəziyyətidir. Rusiya daxilə çox böyük problemlərlə üzləşib. Rusiya artıq insan resursu yönləndirə bilmir müharibəyə. Və məcburi yönləndirmə proseslərinə başlayıb, hətta miqrantların belə hərbi çağırışa gəlbəliyirlər. Gəlbə olunması ilə bağlı Zoraqi əməliyyatlar həyata keçirildilər. Və bu zoraqi əməliyyatların nəticəsi ağır ola bilər. Bu onun göstəricisidir ki, Putin Moskva və Leningrad-Piter və digər iri şəhərlərdə, meqapolislərdə əhalinin kütləvi şəkildə səfərbərliyə alınmasını məqbul hesab etmir, çünki itkilərin fonunda o insanlar geri qaydarsa, məyitləri geri qaydarsa, yəni bayaq dedikləri böyük itkilər olur dəvə narazılıqlar başlayır. Buna görə də daha çox valideynləri və yaxud da çevrəsi əhətiyyəti olmayan insanların bu prosesə cəlb olunmasını saxlayır ki, bəlkə bu yolla bir üstünlük və ya da müharibəni uzatmaqla o zaman çərçivəsində o da bilsin. Rusiya hər zaman bütün müharibələrin hamısını bu şəkildə əslində qazanıp zamanı uzatmaqdan və geri çəkillərək sonrakı mərhələlərdə uğur qazanmağın düsturunu tapmaqla Rusiya bu gündə ona işləyir. Qalmışdı dünya bu gün çox sürətlə inkişaf edir və Rusiyada vəziyyət gərgin olduqça Rusiya onunla müttəfiq olan dövlətlərdən fərqli şeylər istəyir, daha ağır şeylər istəyir ki, o dövlət də bunları yerinə yetirə bilmir. Çünki o dövlətin də beynəxa qövlətləri var, o dövlətin də fərqli maraqları var. O dövlət də təcəbbütün münasibətlər sistemini və yaxud da maraqlarını Rusiya ilə əlaqələr üzərində qurmur. Türkiyənin mövcudluğu və yaxud da Türkiyənin maraqları təcə Rusiya ilə müsbət münasibətlər çərçivəsində həll olunmur. Türkiyə Avropa ilə, Türkiyə dünya ilə, demokratik və yaxud da qeyri-demokratik dünya ilə bu və ya digər şəkildə əlaqəlidir və ona görə də bütün maraqlarını Rusiyaya qurban verə bilməz. Məsələn, Azov-Çirqvların verilməsi Türkiyə üçün dünyada yeni biriyimizin formalaşdırılması və Rusiya dünya münasibətləri sistemində Türkiyənin yerinin qismə yumşaldılmasıdır. Bilirsiniz ki, Türkiyə ilə bağlı da sərt bəyanatlar səslənir mütəmadi olaraq. Embargo-ların tətbiq olunması, Türkiyənin də sıxışdırılması, Rusiyadan ticarətin dayandırılması və s. kimi. Rusiya hesab edir ki, Türkiyə bütün maraqlarını bununla münasibətlər sistemi üzərində qurmalıdır və bunun ziyanını olan hər hansı bir addım atmamalı. Amma dünya bu gün Rusiyanın əleyhinədir və dünya Rus bütün sferalarda Rusiyanın əleyhinə olan qərarlar qəbul edir. Buna görə də Putin şəxsi təhlükəsizliyindən və o cümlədən də bu tipli daxilindəki olan sıxıntılardan əziyyət çəkərək əslində nə etdiyini bilməyən və hara qədər gedə biləcəyini təxmin etməyən bir vəziyyətdədir mütəmadi çərçədən xəbərlər gəlir. Hətta bəziləri bunun feyk xəbərlərdir, bəziləri bunun e, informasiya təbliğat xarakterli, e, deməli informasiyalardır. Amma bununla belə bu informasiyalar yayılırsa bu mütləq baş verəcək. Hər kəs bilir ki, şairlərin yayılma mexanizmi və o şairlərdən dolayı ölkələr daxilində baş verən proseslər nə nəyi necə həlldir və ya hatta kütləvi e, psixoz vəziyyəti ölkələrdə necə yaradır. Rusiyada bu gün kütləvi psixoz vəziyyətinin yaradılması istiqamətində müharibə gedir həm də dünyada. Moskva ətrafında dronlar baxırsınızsa ciddi bir şeylər vurmurlar. Və o da sistemlidir, həm də planlı şəkildədir. Yoxsa əgər o dron zərbə vurmaq istəyirsə istənilən yaşayış binalarını vurar. Diqqət edirsinizsə vurmur çox nadir hallarda, ancaq qeyri-yaşayış obyektlərini. Lakin o psixoz vəziyyəti yaradır. Bu psixososial vəziyyətin yaradılması bu gün Ukrayna-Rusiya müharibəsində Ukraynanın ən böyük silahlarından biridir. Hər bir rusiyalı bu müharibənin onun üçün hər an təhlükə ola biləcəyini hiss etsin, övladları baxımından hiss etsin, özləri baxımından hiss etsin və o cümlədən də həyat şəraitlərini və şəhərlərini, ölkələrini tamamilə dağıtmaq imkanlarını ortaya qoysun. Bu psixoloji savaş gedir. Müharibə meydanındakı savaş Elə də böyük savaş deyildi. Diqqət edirsiniz ki, mövqelər aşağı-yuxarı o qədər də dəyişmir, amma indi daha çox psixoloji müharibə gedir. Ee, bir gün Yaroslavl vurulur, bu gün Belqorod vurulur, bir gün Odessa vurulur, bir gün Qırım körpüsü vurulur, bir gün tutaq ki, e, Moskva vurulur və s. və s. Bütün bunların hamısı onun göstəricisidir ki, Rusiya vəziyyəti dəyişməyə cəhd etdikcə münasibətlər sistemin də çörüyə yelə gəlmişdən deyim ki, sabah Rusiya ilə Bu və ya digər şəkildə münasibət olan Azərbaycanla da münasibətlər qurulacaq. Azərbaycandan da çox artıq şeylər istəməyə başlayacaqlar. Azərbaycan da bu ssenarilərə hazır olmalıdır. Postsovət ölkələri digərləri, xüsusilə Orta Asiya cümhuriyyətləri, Türkistan cümhuriyyətləri də bu məsələlərə hazır olmadılar. Çünki Rusiyanın vəziyyəti ağırlaşdıqca yaxın ətrafında olan dövlətlər üzərinə saldırmaqla onlardan daha çox şey qopardmağa və ya hələ da daha çox şey ummağa məcbur olacaq. Bu ümmaların hamısı da siyasi maraq nöqteyi nəzərindən Azərbaycanın və yaxud da digər postsovet ölkələrinin və yaxud da Rusiyanın yaxın münasibətli olan tutaq ki, Türkiyənin maraqları ilə üst-üstə düşəcəkmi? Bunları edə biləcəklərmi? Mümkünsüz görünür. Mümkünsüz görünəndə Rusiya istər-istəməz savaş açmış olacaq. Bizim üçün xüsusilə bu məsələ əhəmilidir, çünki bizim konfliktli bölgədə Rusiya yerləşir və Rusiya bu ərazidə daimi qalmaq niyyətindədir. Ən azı uzunömürlü bu ərazidə qalmaq niyyətindədir vərin ərazidəki konfliktlərin də, mübahisələrin də, həmçinin yeni yanaşmalarında, humanitar fəlakət adı ilə vəsait, hamısının müəllifi də Rusiyadır, başqa bir ölkə deyil. Amma biləcəkmi? Qalib əsas məsələ odur. Mən hesab elirəm ki, prosesləri diqqətlə izləyib altyapını hazırlamaq 2025-ci ilin may ayında, eee, Rusiyanın getməsi üçün ərzəni artıq təqdim etmək lazımdır. Deməli, ikinci var ya. Bəli. Ən vacib olan element Teçə 2025-ci ilin mayında Rusiyanın getməsini şərtləndirən məsələdir. Ən başca, Rusiyanın istərlə Teçə Ermənistandan Azərbaycanla mandat alaraq burada qalmasını şərtləndirən 10 Noyabr sazişindən fərqli olaraq Rusiya istəyir ki, bu gün bu mandatı Qərb ölkələrlə anlaşsın. Rusiya bu mandatı heç bir halda vermək olmaz. Bəlkə sualınızın 1-ci verdiyiniz sualınızın en başlıca elementi budur. Bu Yunan terör ameliyatına başlaşırsak o mandatı yani artık biz ve Ermenistan yok. Onu Birleşmiş Milletler Teşkilatı verecek. Evet. Ona ayrı ayrı ülkeler verecek ve onu da Rusya'nın araziden çıkarmak çok çetin olacak. Rusya'da konflikt biz anti terör ameliyatına başlasak, konflikt ee, büyüse, Rusiya o mandatı təkbaşına istəyəcək. Birləşmiş Millətlər təşkilatı verməsə, biz də prosesi davam etdirsək, məcbur olub o mandatı təcə Rusiya verəcəklər və Rusiya da onda yerində möhkəmləndicək. Həm də daha indi müqavilədə göstərilən 2000-ə yaxın əsgərlə yox, əsgər sayının artırılması ilə və sair. O mandat veriləndən sonra o sülh əramolların pulu da Azərbaycandan və Ermənistan. Ermənistandan çıxılacaq ki, biz Bu onun indi kimlədir? İndi bizlə ol deyil, o Rusiya ilədir. Rusiyanın özü. Mara oldu. Deməli, va baba 2 sualım qalıb sizə və dəyərli izləyicilər yayımı bəyənib paylaşın. Deməli, Azərbaycan prezidenti, Türkiyə prezidenti Şəfqət Mirzəyev və digərləri Macaristanın Xristian bayramında iştirak etdilər. Amma orada bir çıxış falan görmədim, xüsusi ləhd olanı görmədim. Bu görüşü necə dəyərləndirirsiniz? Mən Türk dövlətlərinin rəhbərlərinin hər hansı bir görüşün çıxışı olsa da, olmasa da bir masa arxasında yerləşmələrini, təmaslarını belə yüksək qiymətləndirirəm. Çünki dünya maraqlar üzərində qurulubsa, bizim də ən böyük maraqlarımız türk dilli dövlətlərin bir arada olmasıdır. Bəli, bizim böyük problemlərimiz var, idarəetmədə problemlərimiz var, demokratiyada problemlərimiz var. Bizim düşüncəmizdə, bizim təhsilimizdə, bizim səhiyyəmizdə ümumən ə türk dilli dövlətlərin hamısında bu problemlər bu və ya digər şəkildə var. Əri yelmişəm yəni qeyd edim ki, həyat şəraitinin, yaşayış səviyyəsinin aşağı olması da çox ciddi faktorlardan biridir türk dilli ölkələrdə. Lakin bütün bunlar hamısı bizim təmaslarımızı əngəlləyən səbəblər olmamalıdır. Əslində biz daha çox təmas qurmalıyık ki, hər şəraitin necə dəyişə və o cümlədən də demokratik dünyaya, azad dünyaya, liberal dünyaya necə inteqrasiya edəcək Necə onlardan öyrənəcək və öz ölkəmizin azadlığının insanlarımızın yaşam tərzindəki müsbət dəyişikliyi necə əksildəcək? Biz bir-birimizlə paylaşmalıyıq. Mən hesab edirəm ki, bu istiqamətdə üzərimizə böyük yük düşür, xüsusilə Türkiyənin və Azərbaycanın üzərinə böyük düşür. Bu istiqamətdə biz bir addım İrəlidə biz demokratik dünyadan nə qədər geri olsak da, demokratik yaşam tərzində, idarə etmədə, azad seçkilərdə, insan hüquqlarının qorunmasında, söz mətbuat azadlığında, azad məhkəmənin olmamasında, olmasında biz nə qədər Qərbdən geridə isə, nə qədər sürətlə onlardan geri qalırıqsa, amma digər Türkistan cümhuriyyətlərinə bir addım öndəyik. Bu bir addım öndə olmaq da bir az təşviqedici vasitələrlə Azərbaycanda çox olmalıdı ki, onlara də sırayət edə bilsin. Deməlik baba, maraqlısı budur ki, bu görüşün nəticəsində qərara gəlinib ki, noyabr ayında Türk Dövlətlər Təşkilatının Qazaxstan, Türküstan şəhərində növbəti Sammit keçirilsin. sammiti keçirilsin. Necə düşünürsüz? Bu sammitdə ə, Türk Dövlətlər Təşkilatı Türk Dövlətlər Birliyinə çevrilmə qərarını verə bilərmi? Çətindir həqiqətən. Mən yenə qeyd eləyirəm nominal olaraq və yaxud da formal olaraq birliyi elan etməyə olar, lakin e, bu birlik dünyada söz sahibi ola biləcəkmi? Türkdilili cümhuriyyətlərin problemini həll edə biləcəkmi? Türkdilili dövlətləri e, bu birliyi e, digər birliklər kimi dünyada önəmli yer qazana biləcəkmi? Xüsusilə bunun nümunəsi kimi paralel kimi Avropa Birliyini göstərməyə olar, yox. Çünki əvvəlcə düşüncə və təfəkkür məsələsində Əhalinin vətəndaşların düşüncə və təfəkkür məsələsində ciddi dəyişliyi yaşamaq lazımdır. Bunun üçün mütləq bu ölkələrdə təhsil sistemi dəyişməlidir. Təhsil sistemi müasərləşməlidir və ortaq, demək, təhsil sistemi yaradılmalıdır, həm də dünyəvi təhsil sistemi yaradılmalıdır. Sağlamlıq məsələlərinin insanların həll etməli lazımdır. Ondan sonra demokratik seçkilərdir, ondan sonra insan hüquqlarının qorunmasıdır, söz mətbuat azadlığıdır, idarəetmədəki digər neqativlərin aradan qaldırılmasıdır. Dünyada birliyin söz sahibi olması üçün pulun çox olmasına, əhalinin çox olmasına və s. ehtiyac yoxdur. Əgər elə olsa, Ərəb Liqasında olan dövlətlərin elə rəhbərlərinin natəşə ə mən dövlətlərin ümumi fondlarından demirəm. Ərəb Liqasında olan dövlətlərin pulu varı, kifayət qədər çoxdur, amma dünyada görsən Ərəb Liqasının heç bir təsir imkanları yoxdur, hətta öz aralarında belə ciddi dil tapa bilmirlər. Çünki maraqlar müxtəlifdir. Avtokrat, avtoritar rejimlər, diktatura rejimləri və yaxud da şəriət rejimləri ilə idarə olunan dövlətlər nəticədə ortaq maraqlar tapa bilmirlər fərq-maraq ortaq maraqları tapa bilən bir şey hökman liberal cəmiyyətin, azad demokratik cəmiyyətin qurulmasıdır. Azad və demokratik cəmiyyətin qurulması hamının maraqlarını eyni məsələ ətrafında birləşir. Liberal cəmiyyət harusundan danışanda, azad cəmiyyət harusundan danışanda çoxları hesab eləyir ki, biz elə azad cəmiyyət və ya da liberal cəmiyyət bulan kimi ya Hollandiya olacağıq, ya nə bilinmir bir başqa ölkə olacağıq ki, milli mənəvi dəyərlərdən uzaq olacağıq. Dostlar, liberal cəmiyyət qurmaq anlayışı və ümumiyyətlə liberal cəmiyyət anlayışının kökündə dayanan dinindən, dilindən, məzhəbindən, yaşam tərzindən, düşüncəsindən, təhsilindən, sosial vəziyyətindən, milliyyətindən irqindən aslı olmayaraq hamının bərabər yaşama imkanlarını təmin etməkdir. Yanaşı yaşamasını təmin etmək və də özümlü olmaqdır. Başlıca səbəb budur. Fərqli fikrə də özümlü olmaq, fərqli geyimə də özümlü olmaq, fərqli dinə, fərqli məzhəbə də özümlü olmaq və sair və sair. Biz bunu birinci növbədə düşüncəmizdə və təfəkkürümüzdə formalaşdırmalıyıq. Biz bu gün düşüncəmizdə və təfəkkürümüzdə qətiyan liberal düşünə bilmirik. Biz hətta oponentimiz fərqli söz deyəndə onu aşağılamaqdan, onu söyməkdən, onu yamanlamaqdan belə çəkinirik. Biz bizlə fikri üst üstə düşməyənləri satılmış xəyanətkar adlandırıq. Biz bizlə mövqeyi eyni olmayan adamları satqın, iküzlü vəsait kimi ayamalarla, sosial damğalarla damğalayıırıq. Bu tipli yanaşma ilə və düşüncə ilə demokratik cəmiyyət qurmaq olmaz. Bu tipli düşüncə ilə olsa olsa hakimiyyətlər dəyişə bilər. Hakimiyyətlərin dəyişməsi liberal vətəndaş cəmiyyətinin yaranması üçün heç bir əsas deyil. Əgər düşüncə dəyişmirsə, 100 dəfə hakimiyyət adamları dəyiş, nəticə heç nə olmayacaq. Ya xaos olacaq, ya yeni bir avtoritar rejim ortaya çıxacaq və yaxud da yeni daha sərt bir hakimiyyətlər ortalığına çıxacaq. Düşüncə dəyişməlidir. Düşüncəmizin dəyişməsi üçün birinci bu prosesə aparan insanlar fərqli yerdən və fərqli mövqeydən yanaşmalıdır prosesə. Azərbaycanın nə iqtidarı və Azərbaycan müxalifətinin böyük bir kəsimi, çox təəssüflər olsun ki, azad fikrə də özümü deyillər, düşüncəyə dözümlü deyillər. Onlar ondan olmayan, onun kimi düşünməyən, hə? onun yanında dayanamayan adamların hamısını sosial damğa ilə damğalayıdılar. 88-ci ildən başlayan prosesdə bu gəlib çıxır. Hə bunun tarixi kökləri var, 37-nin ənənələri var və s. hamı çuğulluq eləyir və s. bu şəkildə yanaşmaqla biz ciddi bir şeylər əldə etməyəcəyik. Dəyişməlik, təfəkkürümüzü dəyişməlik, xüsusilə cəmiyyəti dəyişmək isteyenlər bu istiqamətdə fərqli yanaşmaladılar, fərqli düşünməlidilər, hesab etməlidilər ki, kimsə hansısa bir siyasi institut, hansısa bir fər, hansısa insan fərqli düşünürsə, onun haqqında mənfi reay formalaşdırıb onu e, cəmiyyətdə linç etmək bu demokratik düşüncə və təfəkkürlə ziddiyyət təşkil edir. Bu günlərdə Rəsim Balayev haqqında cəmiyyətdə baş verən hadisə bir daha onu göstərdi ki, cəmiyyət özü demokratik düşüncə tərzindən, hətta müxalif kəsimdən, əsasda mənim müxalifət kəsindən gördüyüm demokratik düşüncədən tamamilə uzaq. Rəsim Balayev elə düşünür. Asacaqsunuz adam, öldürəcəksiniz. bir de düşünür. Düşünceye göre adamın ne muhakim etmirlər, ne üzerine gitmirlər. Olsa olsa tənqid edə bilərsən. Olsa olsa onun fikriyle razılaşmaya bilərsən. Razılaşma. Tənqid et. Daha niye aşağılıysan? Sen kimi o da babak olabildin, hayatta babak olabilmedin. Adam hak diyor. Adam rol oynuyor ve çok güzel oynuyor. Adam vatandaş kimi de mövqeyi budur. Sen o mövqeye göre onun üzerine gitmeye haklı değilsin. Gelirsen sen, Demek ki sen demokrat değilsin. Gidirsense demek ki sen liberal değerlerin ne olduğunu herhalde anlayabilmemsin. Sen gidirsense onun üstüne sen demek sabah hakimiyete gelende sen çok sert, çok pis çok sert idare edeceksin. Veya hiç idare edebilmeyeceksin. Ona göre de istedim Böyle ki herkes gelir, idare bilinci idare bundan başlamak lazım. Tamamıyla hakkız. Çok sağ olun baba. Teşekkür, Teşekkür ederim. İqbal bəy məyə belə gəlir ki, hamımızın demək istədiklərini dedi. Mənim də bu ən e, belə deyildə, həssas yerimdir ki, təsəvvürün birini dəvət edirəm, bir mövzuda başqa danışır. Digəri gəlir, tənqid edir. Sonra deyirlər ki, bu gördüz bu adam filan kəslə bağlı tənqid verdi. Və şübəra mediadır. Mən hamını çağıra bilərəm. Biri tənqid eləyər, biri tərifleyər. Onun bizə nə aidiyyəti var ki? Minnətdaram Iqbal bəyə çox sağ olun. Təşəkkür e edirəm. Maraqlı izahınız və şərhləriniz üçün. Dəyəriniz nəcislər sizdən sonda bir daha xahişim yayımı bəyənib paylaşmaq və abunə olmaqdır. Sağ olun. Zağur Qəriboqqu ilə siyasət reaksiya